Kardeşler, size inşallah bir şeyi hatırladım ki, bu günleri uşağını məktəbə göndərənlərlə münasibət saxlayıb, onlarla dostluq, kardeşlik edənlərin günahı, yəni uşağını məktəbə göndərən günahından 5 il daha çoxdur. Çünki onlarla münasibət saxlamaqla, onlarla dostluq, kardeşlik eləməklə, ya da bazılar olsun, bazılar onlarla münasibət saxladığından dolayı nədirlər? O ikisi hamısı eyni hökmdədirlər. Hətta onların günahına küfrünə səbəb olurlar və dolayısıyla onlar da onlar kimi eyni günaha qazanırlar. Ona görə bu günləri Allahdan qorxsun, uşağını məktəbə göndərənlərlə münasibət saxlayanlar, onlarla dostluq, bacılıq, padruqalıq edənlər Allahdan qorxsunlar və onların yəni ola münasibətini yəni kəssinlər. Yəni bu Allahdan onların üzərinə bir farzdır, bir vacibdir. Onlarla hər hansı bir münasibətə gəlişməz. Hə, dəvət nöqteyi nəzərdən kimsə gedərsə, dəvət edərsə, gələrsə başqa şeydir. Amma lakin, xoş münasibət saxlamaq, bəlkə haçan düzələr və s. kimi məsələlər keçərsizdir. Bundan dolayı inşallah ki, yəni mən qardaşlara deyirəm ki, uşağını məktəbə göndərənlərə salam verməyin. Onlarla yaxın münasibətdə olmayın. Onlarla ilgi göstərməyin. Onlarla birlikdə olmayın. Onlarla dostluq eləməyin. Onlarla xeyir işlər yarışmayın. Onların heç bir hədiyyəsini qəbul etməyin və onlarla yaxın şəkildə oturub da əfəndim, heç nə olmaz, onun fısqı var da, onun günahı var, ondan mənə nə deməyin. Bu, bəni İsrailin, yahudilərin əməlidirlər. Yahudilər nə yaptılar? Əfəndim, yahudilər axşam oturdular, bir-birinə əmr bin məruf, nəhənin münkər etdilər. Bir-birlərini yəni çəkindirdilər, lakin sabah olunca nə yaptılar? Sabah olunca dostlaşdılar, sabah olunca bir yerdə oturub durmağa qərar verdilər. Allah subhanahu wa ta'ala da onlara nə yaptı? Lənət oxudu. Allah subhanahu wa ta'ala onlara Süleymanın, Davudun diliyilə Rabbin Cəllə və Alə onlara nə qaldı? Lənət oxudu. Onun yerə mənim güzəl qardaşlarım, bu məktəb məsələlərində ciddi olun, Allahdan qorxsunlar. Bugünkü bacılara, bugünkü qardaşlara mənim inşallah ki, yəni bu məsələdə tövsiyəm budur ki, bugünkü bacılar və qardaşlar yəni Allahdan çəkinsinlər ki, biz uşaqlarımızı belə deyim də, biz uşaqlarımızı yetişdiririk ki, bizim uşaqlarımız gələcəkdə doktor olsun, bizim əfəndim çocuklarımız gələcəkdə İslam və Müslümanlar üçün faydalı işlər görsünlər. Ondan dolayı biz bu günləri bu uşaqlarımızı tağutun məktəblərinə göndəririk.